sana prezent. Ben Ermeniye gülle atmaya gitmişim. Sahil babaya gülle atmamışım. Deyirdi ki vətən belə, vətən eləm. Mən gelip vətənə öz borcunu yerine getirdim. İndi yarımcan kalmışım, siz de öz borcunuzu yerine getirin. Kanalımıza Uzar rayon sakini 2. Vətən müharibəsi qazisi Sahib Şəkərəliyev müraciət edərək deyir ki, o 44 günlük vətən müharibəsində döyüşərkən müxtəlif bədən nahiyələrindən yaralanıb və hazırda bədənində 30'dan artıq qəlpə var. Qazimiz ona əlilliyin verilməsi ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etdiyini, lakin ona haqsız yerə imtina gəldiyini və əlavə müalicəyə ehtiyac olduğu deyildiyini bildirir. Şikayetçi ailəsini dolandıra bilmədiyini və yardıma ehtiyacı olduğunu, evini isə imkansızlıq səbəbindən odunla qızdırdığını deyir. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə və xeyirxah şəxslərə tutaraq kömək istəyir. Biz də kanal olunusu olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. Demək olmasın. Mən Şəkərli sahib İlham oğlu, Ucar ayının Qazılma kəndində yaşayıram. İkinci vətən müharibəsinin qazisiyəm. Hal-hazırda vəziyyətim budur, ayağım sınıfdır, qolum sınıfdır, gözümdə çəplik var, ayağımda, qolumda, sifətimdə 30'dan çox qəlpələr var, ayağıma da ömürlük mil qoyulubdur. Bu mənim sənədlərimdir, bu da mənim ayağıma qoyulan mildir. Sizə indi əlillik vermirlər, da? Xeyr, pensiya... vermirlər, xeyr, heç nə vermirlər mənim. Getmişəm, yəni Sosial Müdafiə Nazirliyinə, əlillərin bərpa mərkəzinə getmişəm, yəni müraciət eləmişəm, deyirlər ki, gedib müalicə olunmalısan, yəni ondan sonra. Mənim ayağıma ömürlük mil qoyublar, mənim ayağım ağac deyil, ha, pöhrəliyə, yəni bundan sonra yaxşı olar. Bu ömürlük ölənə kimi mənlə geçəkdir. Bu mil, yəni şurubdan bağlanıbdır. Bu da mənim ayağımda olan milli sinimkası. Hansı döyüşlərdə olmuşsan? Tərtər Ağdərə istiqamətində su qovşan ərazisində yaralanmışam. Sentyabrın 30-u. Hal-hazırda bədənində qəlpə var. Bəli, var, bəli. Hal-hazırda bədənində qəlpə olduğu halda, yəni ayağında mil olduğu halda sənin sənətinə yəni imtina gəlir. Bəli, atqaz gəlibdir ki, yəni sənə düşmür. Yəni atqazda da yazılıb ki, imtina səbəbi yəni müalicə olunmaqdır. Mən müalicə olunmuşam, 3 dəfə əməliyyat olunmuşam, 2 dəfə Gəncə Beynəlxalq Xəstəxanasında əməliyyat olunmuşam. 3-cü əməliyyat da ayağıma mil qoyulanda Bakı Papalin Hospitalda əməliyyat olub çıxmışam. Əlimdə də sənədlərim var. Yəni mənə deyirlər ki, sənə düşmür. Niyə düşmür? Mənim bu ev uşağımdır bu. 2 övladım var. Mən uşaqlarımı dolandıramıram, uşaqlarıma baxamıram. Ailəlisən? Bəli, bəli. İşləyib, yəni ailəmə baxamıram. Mən neyim, nətər eləyim? İcra başçısı gəlibdi. Deputatın nümayəndəsi gəlibdi, Fuad Məli. Gəlibdi. Təzə yaralanan vaxtı. Yəni gəlib baxıblar, yəni... Bir nəticəsi olmuyor da, yəni? Heç nə. Cənab deputatının qəbulunda olmuşam. Mənə deyib ki, ərcə yaz göndər mənə. Ərcə yazıb göndərdim, mənə dedi ki, bu məsələni Milli Məclisdə qaldıracam. Yəni bu şey 2 aydır, hələ heç bir şey yoxdur. Buradan üzümü tuturam Cənab Prezidə və Mehriban xanıma. Cənab Prezid, sizdən artıq dərəcədə xahiş edirəm. Araşdırın, Cənab Sahil Babayev, Sosial Müdafiə Nazirliyinə. Sahil Babayev, mənim vəziyyətim budur. Ayağıma mil qoyublar. Mən, cənab prezident, mən Erməniyə güllə atmağa getmişəm. Sahil babaya bir güllə atmamışam. Mənim günahım nədir bu da? Yəni, mənə ayağıma ömürlük mil qoyulub, mənə heç nə vermirlər. Niyə vermirlər? Mənim iki körpə balam var, dolanamıram. Ailəmi dolandıra bilmirəm. Evdə işləyən mən idim. İndi də yarımcan qalmışam, şikəst qalmışam burada. Bilmirəm nə edeyim, nə tər eləyim. Mən dərdim sözümü kimə deyim. Deyirdi ki, vətən belə, vətən elə. Mən gelib vətənə öz borcumu yerinə yetirdim. İndi yarımcan qalmışam, siz də öz borcunuzu yerinə yetirin. Yarımcan qalmışam, ailəmi dolandıra bilmirəm. Cənab Sahil Babayev, üzümü sizə tuturam. Sizin əməkdaşlara tuturam. Mən 50'lərin bərpa mərkəzində oldum, getdim orada komissiyadan keçdim. Mənə dedilər ki, sənə düşmür. Niyə düşmür? Mən sizə güllə atmamışam. Mən vətən uğrunda torpaqlarımızı alınmaqdan ötəri gedib can qoymuşam, qanım tökülüb alınan torpaqlarda. Mən onlara güllə atmışam, mən sizə atmamışam. Niyə qazilərə baxmırsınız, niyə mənim bu hala salmışsınız? İndi də bu vəziyyətdəyəm, yarımcan qalmışam. Cənab prezident, sizdən çox-çox xahiş edirəm. Mənə köməkli edin. Mən əlillik ala bilmirəm, əlillik qurup ala bilmirəm, ailəmi dolandıra bilmirəm. Ucar rayon mərkəzi xəstəxanası baş həkimindən, Zeynal. Mən Zeynalın qəbulunda oldum, dedim ki, mənim Hasan pis gündədir. Qırıq-qırıqdır. Mənə dedi ki,
sənə hasar bir tövbe vermişəm, dedim bəli vermişsin. İkinci sıra deyib vermeyeceğim. Dedim niyə? Deyir ki, sənə əllərin bərpa mərkəzi verməlidir qrup düşəndən sonra. Mənə qrup düşmüyüb. İndiki zamanda mən bununla neçə dəfə yıxılmışam. Yıxılmışam. Mənim ayağımda mil, mənə yani bir xəsrət öyrətsən nə tər olacaq?